Ümumiyyətlə, aktyor peşəsi mən belə hesab edirəm ki, sonsuzluğa gedib söykənən bir peşədir. Yəni bunun pik zirvəsi yoxdur ki, bax zirvə budur, mən bunu əldə elədim. Bir ömrü özgə obrazlarının həyatında tanınmaqla keçirmək nədir? Ümumiyyətlə, mən o sualı elə qəbul eləmirəm heç vaxtı. Heç vaxtı da özgə obrazlar yaratmaq fikrində olmamışam. Mən sadəcə özümü realizə eləmişəm bu və başqa bir formada. Sizcə Savitski sökülməlidirmi, yoxsa elə bura bir muzey kimi saxlanmalıdır? Bizim məsələn İçəri şəhər kimi tarixi çox qədim olan bir məkanımız var elə dövmə və kifayət qədər onu qoruyub saxlanılır və kifayət qədər onun hündür hasarları var, qədimliyi var və bu günləri orada kifayət qədər muzeylər var. Elədir. Bu gün indinin özündə də məndən də yaxşı bilirsiniz və yaşayış sahələrindən biridir. Yəni amma şəhərin böyüməsi üçün, şəhərin daha da gözəlləşməsi üçün mən belə hesab edirəm ki, o plansız təbii ki tikilmiş o tikililərdən təbii ki hissə-hissə azad olmalıdır və olacaq da. Nəyin saxlanmasını istəyirdiniz bəs? Hər halda mən istərdim ki, tarixi abidələr qorunub saxlanılsın. Keçmişi çox qədim olan tikililər qorunub saxlanılsın. Eləcə də bax bu bizim oturduğumuz bu məkan məsələn 100 ildən çox bunun yaşı var və bu da tarixi bir abidə kimi. Hər halda mən istərdim ki, qorunub saxlanılsın. Sizi bir köməyə dəvət edəsələr ki, qədim vaxtı, məsələn, Bakının 1900-cü illərini, 1930-cu illərini əhatə edən bir filmdə, sizcə rejissor məkan tapacaqmı o dövrü canlandırmaq üçün? Bu günləri dünyanın əksər yerlərində, ümumiyyətlə, kino pula başa gələn bir şeydir, küllü miqdarda pula başa gələn bir şeydir. Əgər o pul olsa, mənə elə gəlir ki, o məkanı da hər hansı bir studiya şəraitində qurub yaratmaq mümkündür. Necə ki, bu günlər onu Amerikalılar eləyir, digər dövlətlər eləyir. Savitski məndən ötürü Bakı şəhərinin gözəl guşələrindən biridir. Və əgər burada dalan-dalan çox xırdaca evlərimiz var və burada gözəl nəsillər yetişib, təbii ki, mən belə düşünürəm. İndi daha da gözəlləşməlidir də şəhərimizdə, təbii ki.